Türkiye Milli Müdafiə Nazirliyi Milli və NATO Gizli Müəssisə Təhlükəsizlik sertifikatına sahib zərərli dron və PUA uçuşlarının qarşısını almaq üçün mobil erkən xəbərdarlıq hava müdafiə sistemi Kalkanın hazırlandığını açıqlayıb. Rusiyanın özel şirketlerinden biri sistemi almaq için Türkiye'ye müraciət edib ve imzalanan müqaviləyə uygun olarak məhsulun ixracı için istehsal prosesi başlayıb. Şirketin koordinatoru Bəkir Yalçın sistemin narkotik bomba ve qadağan olunmuş maddeler kimi yararsız yüklərin ve terrorçu uçuşlarının karşısını almaq için istehsal olunduğunu bildirib. Sistemi maşın üzerinde yerleştirilmiş drone əleyhinə drone olarak karakterize eden Bəkir Yalçın sistemin tamamıyla yerli ve milli qurğularla istehsal edildiğini deyib. O, dron üçün Rusiya, Pakistan, Birleşmiş Ərəb Əmirlikləri, Əfqanistan, Malayziya, Şri Lanka, Qətər, Bangladeş kimi ölkələrin müraciət etdiyini vurğulayıb. Kalkanın çatdırılması təxminən bir ay ərzində gözlənilir. Minayə Zamanova, Xəyal Talıbov, Baku TV.